burada Oyala kendi. Oyala kendi. Padişah dağı, kemping, insanlık, alut yaşayış yeri. Devam edirik yolumuzu. Bize düz yetmeyimizi söylediler. Bak köprü. Yaşıllıq. Meşəli ilə hərəkət edirik. Burada da bir körpü var. Burada elə ağ körpü. İstirahat mərkəzidir, ailəvi. Baxın, belə gözəl yerlər var. Spi apart. İstirahat mərkəzi. Üzü dağa qalxırıq yenə. Buradan sola yenirik Sım kəndirə. Thank you.
biraz yollar gruntavoydu, taşlı kayalıklarla geldi. Yani 1 kilometr, 1 kilometr yarım kendin içi belədir. Məktəbə doğru gedirik. Əziz izləyicilərim, Astaranın dağ kəndindəyik, meşənin içi, Sım kəndi. Bu Sım kəndi orta məktəbidir. Maşınımızı da buralarda saxlayıb bir yerdə. Şəlaliyə doğru yürüyüş edəcəm. Bura mərkəz sayılır. Astara rayonunun Sım kəndinin mərkəzi. Buradan Sım şəlaləsinə yürüyüş edəcəm. Maşını burada saxladım mərkəzdə. Buradan yoluna davam edib şəlaləyə yürüyüş edirəm. Tam mərkəzdən ayrılan kimi, yəni bura kəndin mərkəzidir. Mərkəzdən ayrılan kimi İki yol çıxır qarşımıza. Sol yol, sağ yol. Biz sağ yola yolumuzu tuturuq şəlaləyə doğru. Qədim yaşayış məskəni olub Sım kəndi. Dağların qoynunda Meşəliyin içərisində yerləşir. Yazıza yetirim ki, kəndin içində çoxlu salxın qayalar var. Kəndin içi ilə üzü yoxuşa qalxırıq. YouTube'da gördüğümüz videolarda çok da böyle çətin olduğunu söylüyorlar size. Lakin göz korkmasın. Ben öz sedan maşınımla tam kəndin mərkəzinə geldim. Yani qalxa bildim. Biz qabaq bir duş edeyim ama qalxdım da yenə də. Biraz kənddə asfalt yoktu. Böyle çaydaşları, qayalıqlardı. Buradan da kənd adamlarının söylədiklərinə görə məsafə kilometr yarım, 2 kilometrdir. Elə bir uzaq məsafədə yerləşmir. Kənd meşəliyin içində yerləşir. Aşağıda arı yeşikləri var. Təsərrüfat arı təsərrüfatı var. Əziz izləyicilərim, kənd demək olar ki, bitdi sayılmır. Çünki xəritədə baxdıqda meşə boyu üzü yoxuşa qalxır. Amma burada meşənin içində bir neçə dənə yaşayış evi mövcuddur. Ya bunu elə bir GPS-dən baxanda görsən ki, bu yolun boyu qıraqdan bir 50 metr, 100 metr meşəliyin içində, sıx meşəliyin içində yaşayış evləri var. Yolumuza devam edirik. Yolumuz Dağçı kənddən üzü yoxuşa doğru qalxır. Burada biraz təpəyə çıxdıq. Yol düzləşdi. İndi düz aşağı yenəcəyik. Buradan kəndi mərkəzində vazlar var. Onlar pulu ilə şəlalənin yaxınlığını götürürlər.
Ama öz sipiniz olsa yolsuzluk maşınınız. Bundan da gelip buralara çıkmak olar. Yolun tepe ağacında böyle istirahat evleri var. Çok şuman ki günlük kiraya verirler. Buradan yol, bu istirahat evlerin yanından yol şelaleye doğru yenir. Selam Elif. Size buzovlardan da göstereyim. Balaca buzovlardan. Cemaat Sim kendinde əkinçiliklə, təsərrüfatla məşğuldurlar. Çoxlu həyətlərə baxın. Dəhşət çoxlu meyvə ağaçları var. Əsasda meşənin içi də, həyətlər də cəviz ağaçları ilə doludur. Elə balaca kiçicik çay çıxdı qarşımıza, balaca. Çox güman ki, şəlalədən axan sulardır. Buradan yolumuz devam ediyor şelaleye. Buradan yokuşa kalkıp çok şuman ki sonra dərənin dibine ineceğiz. İzləyicilərim, bu bloggerlərin çəkdiyi kimi də elə bir çətin yol yoxdur. Çox rahat gəlirsiniz. Baxırsınız, düz sizi gətirir. Aparış alalıyım. Meşə sərindir. Baxmayaraq ki, yəni çox istidir. Gecə də güclü yağış yağıbdır. Astara rayonuna, dağlara. Artıq şəlalə görsəniz, oradadır. Biz yuxarı istədən, buradan şəlaləyə davam edirik. Bu da sizə Sım şəlaləsi. Biraz da daha yaxınlaşım.